Göyçay rayonu Bığır kənd sakini 18 yaşlı Fatimə Məmmədova dayısı, Bığır kənd sakini 32 yaşlı Vüqar Bədəlov tərəfindən öldürülüb. Qətli törədən Vüqar Bədəlov saxlanılıb. Qızın anası 41 yaşlı Gülnara Məmmədovanın övladının meyitini görərək komaya düşdüyü və bu səbəbdən xəstəxananın reanimasiya şöbəsinə yerləşdirildiyi bildirilir. Qətl hadisəsindən sonra qızın dayısı Vüqar Bədəlov evində dəm qazından zəhərlənmə hadisəsinin baş verməsi barədə yalan məlumat uyduraraq, kömək məqsədi ilə evə çağırdığı təcili tibbi yardım stansiyasının həkimlərinə bilərəkdən səhv məlumat verib, hər iki şəxsin dəm qazından zəhərləndiyini bildirib. Məhkəmə tibbi ekspertiza və istintaq araşdırması zamanı qızın boğularaq öldürüldüyü məlum olub. Fatimə Məmmədovanın bir dəfə nişanlı olduğu, sonradan başqa bir oğlana qoşularaq Bakıya getdiyi və yenidən evə qayıtdığı, bu səbəbdən qətl hadisəsinin törədildiyi bildirilir. Faktla bağlı araşdırmalar isə davam etdirilir.